Prezident İlham Əliyev Araz Əhmədovu, Masallı, Əkbər Abbasovu, Lerik və Elvin Paşayevi Göygöl rayon icra hakimiyyətlərinin başçısı təyin olunmaları ilə əlaqədar qəbul edib. Dövlət başçısı onların qarşısında konkret tapşırıqlar qoyub, eyni zamanda bütün yerli icra orqanlarına xəbərdarlıq edib, şəhid ailələri və qazilərə qayğı göstərməyin vacibliyini xüsusi olaraq vurğulayıb. Əfsuslar olsun ki, bəzi icra başçıları əyri yolla gediblər və bu gün bunun acısını çəkirlər. Yeni təyin olunan icra başçılarını qəbul edən Prezident İlham Əliyev belə deyib. Bildirib ki, bu heç kimin qanundan üstün olmadığını göstərir. Dövlət başçısı qeyd edib ki, rüşvətxorluğa qarşı mübarizədə icra başçıları nümunə olmalıdır. Bilirsiniz ki, bir neçə keçmiş icra başçısı cinayət məsuliyyətinə cəlb edilmişdir. Bəzilərinin hükmü verilmişdi, bəzilərinin işleri məhkəmədədir. Bunu göstərir ki, heç kim qanundan yuxarı ola bilməz. Və mən bütün icra başçılarını vəzifəyə təyin edərkən göstərişlərimdən biri də oydu ki, korrupsiya, rüşvətxorluğa qarşı biz amansız mübarizə aparmalıyıq. Və icra başçıları burada nümunə olmalıdır. Əfsuslar olsun ki, bəziləri əri yolla gediblər və bugün bunun acısını çəkirlər. Və hər bir dövlət məmuru üçün bu dərs olmalıdır. Siz daim insanlarla təmasda olmalısınız, bütün kəndlərdə olmalısınız, kənd cəmaatının qayğıları ilə yaşamalısınız, onları narahat edən problemləri onların dilindən eşitməlisiniz və imkan daxilində bu problemləri həll etməlisiniz. Prezident vurğulayıb ki, icra başçıları fəaliyyətlərində sosial ədalət prinsipinə əməl etməlidir. Dövlət başçısı şəhid ailələrinə göstərilən xüsusi diqqətdən də danışıb. Özünün mənim şəhid ailələri müharibə əlilləri ilə çoxsaylı görüşlərini xatırladan Prezident İlham Əliyev deyib ki, indiyə dək 12.500-dən çox şəhid ailəsinə dövlət tərəfindən mənzillər, fərdi evlər, minlərlə mini maşınlar verilib. Bu proses davam etdirilir. Əsas odur ki, yerlərdə də bu kateqoriyadan olan insanlara diqqət göstərilsin. Rayon icra orqanlarının nümayəndələri onlara biganə qalmasınlar, əksinə daim onların yaşayışı ilə maraqlansınlar, onların məşğulluğu ilə maraqlansınlar. Biz onlara borçluyuq bu qələbəni, şəhidlərimizə, müharibə əlillərinə, müharibə iştirakçılarına. Əlbəttə, dövlət qətiyyət göstərdi, biz öz iradəmizi ortaya qoyduq, heç nəyə baxmadan, heç kimdən çəkinmədən, öldü var, döndü yoxdur deyərək torpaqlarımızı azad etdik. Yenə də deyirəm, dövlət və mən prezident kimi daim onların problemləri ilə maraqlanıram, bu problemləri həll edirəm, daim onlarla bir yerdəyəm. Hər bir dövlət məmuru da eyni hərəkətlər etməlidir. Dövlət başçısı çıxışında əvvəlki illərdə bəzi məmurlar və sahibkarlar tərəfindən böyük torpaq sahələrinin hasarlanması və qanunsuz zəbt olunması məsələsinə də toxunub. Bu halın yalnız bölgələrdə deyil, Bakı və ya Abşeronda da olduğunu deyib. Bu yaxınlarda bir qrup ictimaiyyətin nümayəndəsi mənə müraciət etmişdir ki, böyük tarixə malik olan Buzovna qayaları bəzi insanlar tərəfindən zəbt edilmişdir. Mən dərhal göstəriş verdim Bakı Şəhər İcra Hakimiyyətinin başçısına ki, bu məsələ araşdırılsın, mənə məruzə edilsin və mənə məruzə edildi. Çox böyük pozuntular aşkarlandı, çox böyük pozuntular. Və kimlər bu qanunsuz əməllərə əl atıb? Dövlət məmurları. Onların da siyahısı var. Və bəzi dırnaq arası sahibkarlar. Prezident xəbərdarlıq edib ki, bu hallara yol verənlər ciddi cəzalandırılacaq. Bugün bir də demək istəyirəm ki, bu hallara qarşı çox ciddi mübarizə aparılır. Çünki idarə etmədə çox ciddi islahatlar aparılıb. Çox böyük təmizləmə işləri aparılıb. Bu işlərə rəvac verən və bəzi dövlət məmurlarını, yerli icra orqanlarını bu qanunsuz işlərə təhrik edən insanlar hakimiyyətdən uzaqlaşdırıldı. Hakimiyyət təmizlənir və insanlar da bunu görür.
Ona görə siz dövlət məmurları kimi bu hallara çox ciddi fikir verməlisiniz. Və bunu mən sizə deyirəm və bütün dövlət orqanlarının nümayəndələrinə deyirəm. Və eyni zamanda qanunsuz işlərlə məşğul olmaq istəyən insanlara deyirəm, əl çəkin bundan, cəzalandırılacaqsınız. Və cəzalandırılırlar. Prezident İlham Əliyev rayonların inkişafı ilə bağlı rayon icra başçılarının təşəbbüskar olmalarının vacibliyini qeyd edib. Bəzi hallarda yerli icra orqanları bir qədər tənbəllik edirlər. Gözləyirlər ki, dövlət tərəfindən hansı layihələr icra ediləcək, ya gözləyirlər ki, sahibkar gəlib onların qapısını döyəcək və belə olan halda bəzi hallarda müəyyən qanunsuz, əsassız tələblər irəli sürülür sahibkarlar qarşısında. Siz özünüz sahibkarları cəlb etməlisiniz rayonlarınıza. Həm yerli sahibkarları, həm xarici sahibkarları. Daha sonra ölkə başçısı şəhərsalma normalarının pozulduğuna diqqət çəkib. Qeyd edib ki, bu məsələyə ciddi fikir verilməli və nəzarət olunmalıdır. Sahibkarlıq inkişaf edir. Mən bunu dəstəkləyirəm və bunun üçün bir çox addımlar atılıb. Ancaq burada da bütün qaydalara riayət edilməlidir. Həm inşaatda xüsusilə, həm kənd təsərrüfatı sahəsində, turizm sahəsində. Əfsuslar olsun ki, vaxtı ilə Bakı şəhərində inşa edilmiş bir çox hündür mərtəbəli binalar heç bir şəhərsalma normalarına uyğun gəlmir. Nə üçün? Çünki qanunsuz işlər görülüb, rayon icra başçıları qanunsuz icazələr verib və bunun nəticəsində də faktiki olaraq şəhər salma prinsiplərinə böyük zərbə dəyib. Ona görə indi bunları düzəltmək çox çətindir, amma biz indi bu mərhələdə imkan verə bilmərik ki, inşaatda şəhər salma normaları pozulsun. Yeni təyin olunan icra başçıları onlara göstərilən böyük etimada görə Prezident İlham Əliyevə minnətdarlıqlarını ifadə edərək, bu etimadı doğrultmaq üçün tam məsuliyyətlə çalışacaqlarını bildiriblər. Əhməd Məmmədov, ATV Xəbər.